Bəli, əziz mədəniyyət sevər tamaşaçılarımız efirimizi davam elətdiririk. Gözəl payız ovqatı ilə təbii ki qonağımızla birlikdə davam elətdirəcəyik. Qonağımız Mədəniyyət Nazirliyinin İncəsənət və Qeyri-Maddi Mədəni İz Şöbəsi musiqi sektorunun müdiri Vüqar Hümbətovdur. Vüqar müəllim, xoş gəlmişsiniz. Sabahınız xeyir. Sizi bizim bu payız ap havalı studiyamızda görməkdən çox məmnun ol. Çox sağ olun. Bilirik ki, Mədəniyyət Nazirliyi daim silsilə tədbirlər həyata keçirir və Mədəniyyət kanalı olaraq da biz də tez-tez bu tədbirləri, bu layihələri işıqlandırırıq və belə gözəl layihələrdən biri də Zəfər Sədası musiqi festivalı təşkil olunub. İstəyirəm elə bundan başlayaq, daha sonra digər suallarımı ünvanlayacaq. Çox sağ olun. Dəvətə görə mən də dəyərli Mədəniyyət kanalımızın efirini izləyən bütün tamaşaçılarımızı və Mədəniyyət kanalının bütün kollektivini salamlayıram və dəvət üçün təşəkkür edirəm. Çox sağ olun. Bizə doğma olan Mədəniyyət kanalında səhərimizi başlamaq bir başqa gözəllikdir. Təşəkkürlər. Çox sağ olun. Zəfər Sədası musiqi festivalı bizim zəfərimizin ikinci ilinə əsr olunmuş bir musiqi festivalıdır. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə bu festival tək Bakıda deyil, bizim bölgələrimizdə də silsilə konsertlərlə davam elədi. Bakı ilə yanaşı, Sumqayıt, Gəncə, Bərdə, Ağdamda çox rəngarəng proqramlar təqdim olundu. Həm yerli kollektivlərin, həm də bizim Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestrinin Bərdəyə, Ağdama konsertləri təşkil olundu və bölgələrdə bu zəfəri biz birgə yaşadıq. Bölgələrimizdə musiqi sevərlərimizlə ətrafımıza topladıq və silsilə konsertlərlə. Bunlardan birincisi Bakı şəhərində Azərbaycan Dövlət Uşaq Filarmoniyasında körpə fidanlarımızın konsert proqramı oldu ki, burada da şəhid, qazi övladlarını biz tamaşaçı qismində tədbirimizdə görməkdən çox şad olduq, məmnun olduq və onlar üçün gözəl bir konsert proqramı təqdim olundu. Daha sonra Bərdə şəhərində, Ağdamda Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestri çox tanınmış gözəl səsə malik sənətkarlarımızın ifasında silsilə konsertlər təqdim elədi. Gəncə şəhərində, Gəncə Dövlət Filarmoniyasında, Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında çox gözəl bir zəfər konsertimiz həyata keçirildi və Sumqayıtda, Rəşid Behbudov adına Mahnı Teatrında çox gənc istedadların iştirakı ilə Zəfər Sədası Musiqi Festivalına gözəl bir yekun vuruldu və Azərbaycan Dövlət Akademik Filarmoniyasında biz ötən il bəstəkarlar arasında bu vətən müharibəsindəki şanlı qələbəmizə əsr olmuş bir müsabiqə keçirmişdik və o qaliblərin əsərlərinin səslənməsi ilə, mükafatlandırılması ilə Azərbaycan Dövlət Akademik Filarmoniyasında çox gözəl bir konsertlə biz bu zəfər festivalımızı yekunlaşdırdıq. Nə gözəl və təbii ki, Cənab Prezident İlham Əliyevin sərəncamı ilə bu il Fikrət Əmirovun xalq artisti, bizim dahibəsi karımız. Fikrət Əmirovun 100 illik yubileyi qeyd olunur. Böyük təntənəli şəkildə konsert proqramı ilə və Fikrət Əmirov 100 musiqi festivalına start verilir. Bu barədə istəyirəm danışarsın. Bəli, çox düzgün qeyd elədiniz. Cənab Prezidentin sərəncamı ilə artıq bu il ərzində biz Prezidentin sərəncamının icrasını təmin etmək məqsədi ilə il ərzində silsilə tədbirlər həyata keçirmişik və keçirməkdə davam edirik. İlin əvvəlindən başlayaraq həm ölkəmizdə, həm ölkəmizin hüdudlarından kənarda silsilə konsertlər, teatr tamaşalar nümayiş olunur. Dünya şöhrətli bəstəkarımız, görkəmli bəstəkarımız Fikrət Əmirovun irsinin yaşadılması, gənc nəsilə ötürülməsi, dünyada təbliği baxımından bu layihələrin olması labüddür, olmalıdır, vacibdir. Və çox doğru qeyd elədiniz ki, Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Fikrət Əmirov 100 musiqi festivalına başlayıb Mədəniyyət Nazirliyi. Noyabr ayının 12-sindən 23-ünə dək Bakı və Bakı ilə yanaşı Gəncə şəhərində bilirsiniz ki, Fikrət Əmirovun adı ilə birbaşa bağlıdır Gəncə şəhər və Gəncədə bu tədbirlərin olması da çox önəmlidir. Biz iyun ayında hətta Fikrət Əmirovun 1001 gecə baletini Gəncədə nümayiş elədik və bu çox böyük coşqu ilə qarşılandı. Çünki heç vaxt 1001 gecə baleti Gəncədə nümayiş olunmamışdı. Buna müəyyən zal baxımından müəyyən problemlərimiz var idi. Amma bu günləri Cənab Prezidentin sərəncamı ilə Gəncədə çox gözəl bir filarmoniyamız fəaliyyət göstərir və 1000 nəfərdən artıq tutumu olan bu filarmoniya inanın ki, insanların coşqusu ilə o 1001 gecənin zaten musiqinin özünün gözəlliyi bəs eləyir və bunun da bir belə bir salonda olması artıq başqa bir hisslər yaşadır. Ayın 12-sindən başlayaraq
noyabrın 12-sindən başlayaraq biz Bakıda start verdik bu festivala. Bəstəkarın Nizami Baleti, daha sonra Bakıda Nizami Baleti nümayiş olundu. Daha sonra Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının kollektivi Gəncə şəhərində ilk dəfə olaraq Bəstəkarın Sevil Operasını canlı orkestrin müşayiəti ilə təqdim elədi. Bu da çox sevinclə qarşılandı. Çünki insanlar, hər bir insan imkanı olmur gəlib Bakıda bu opera teatrında bu tamaşanı izləməyə və bunun orkestrlə, canlı musiqinin müşayiəti ilə çox dəyərli sənətkarımız Azər Zeynalov Balaş obrazında çox gözəl ifaları ilə gəncə tamaşaçılarının zövqünü oxşadı. Və kadrlar həmin kadrlardan. Bəli. Kadrlar izləyirik biz. Gəncədə həyata keçirilən Sevil operasındandır bu kadrlar. Mədəniyyət kanalında da çox geniş işıqlandırıldı, çox zövqlə qarşılandı bu tamaşanın olmağı da. Sonra dünən Azərbaycan Dövlət Akademik Filarmoniyasında Xalq Çalğı Alətləri Orkestrinin xalq artisti Profesor Yeganə Axundova ilə çox gözəl çıxışı oldu. Daha sonra sabahları Azərbaycan Dövlət Akademik Filarmoniyasında Mahnı və Rəqs Ansamblının Fikrət Əmirovun adını daşıyan Fikrət Əmirov adına Əməkdar Kollektivin çıxışı olacaq. Daha sonra 18 noyabr tarixində Gəncə Dövlət Filarmoniyasında Azərbaycan Dövlət Sinfonik Orkestri çıxış eləyəcək. Xalq artisti, SSRİ xalq artisti, Azərbaycan Respublikasının xalq artisti, dəyərli piyanoçumuz Fərhad Bədəlbəyli solist qismində xalq artistimiz Teyyub Aslanov çıxış eləyəcək Gəncədə, Gəncə tamaşaçıları qarşısında və festival öz axarı ilə davam eləyəcək. Muğam mərkəzində vokal musiqisi axşamı təşkil olunacaq. Fikrət Əmirovun musiqilərindən ibarət çox gözəl musiqilər səslənəcək xalq artistlərimizin. Bəli, 21 noyabr Beynəlxalq Muğam Mərkəzində və efirimiz vasitəsilə də tamaşaçılarımızı dəvət edirik həmin konsertlərə. 22 noyabrda Heydər Əliyev Sarayında möhtəşəm bir konsert planlaşdırırıq ki, burada da Dövlət Rəqs Ansamblı, Xalq Çalğı Alətləri Orkestri, Sinfonik Orkestrin və solistlərimizin ifasında çox gözəl bir proqram təqdim olunacaq və 23 noyabr bəstəkarın əlbəttə 1001 gecə baleti ilə festivalımıza yekun vurmağı planlaşdırırıq. Amma ilin sonuna qədər təbii ki, bu konsertlər öz axarında davam eləyəcək. Nə gözəl, nə gözəl. Həqiqətən buradan tamaşaçılara da üzümüzü tuturuq. Bizi regionlarda izləyən tamaşaçılar da var. Bax, bu tarixləri qeyd eləyin bir kitabçanıza, bəli, bir kağıza, bir yadda qalan yerə. Həqiqətən də gedin, bax, bu əsil musiqidən, əsil Azərbaycan musiqisindən böyük zövq alsınlar. Son olaraq fikirlərinizi eşitmək istəyirik. Yeniliklər, yeni layihələr var mı? Təbii ki, var. Təbii ki, var. İlin axırına qədər və növbəti il üçün çox maraqlı konsertlər, konsert proqramları planlaşdırılır. Və əgər biz Fikrət Əmirovdan danışdıqsa, mən sözümü də Fikrət Əmirovdan bağlı yekunlaşdırmaq istəyərdim. Fikrət Əmirov ürəyi Azərbaycanla döyünən hər bir Azərbaycanlının bəstəkarıdır. Çünki Fikrət Əmirovun tək bir Azərbaycan kapriçosu kifayət eləyər ki, biz o kapriçonu dinləyərkən gözümüz önündə Azərbaycanın zəngin mədəniyyəti, Münbit torpağı, qəhrəman oğulları, bütün bunlar hamısı gözümüz önündə canlanır və bütün bu festival, festival boyu bütün iştirakçılara uğurlar arzulayıram. Tamaşaçılarımıza isə xoş konsert izləmələri arzulayıram. Təşəkkür edirik və tamaşaçılara istəyirəm bir daha xatırlatma edək ki, noyabrın 12-23 noyabr tarixlərində baş tutacaq bu konsertlər. Ardıcılıq isə noyabrın 18-də Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında Azərbaycan Dövlət Sinfonik Orkestri çıxış eləyəcək əziz tamaşaçılar. Noyabrın 17-sində Mahnı və Rəqs Ansamblı konsert proqramı ilə çıxış eləyəcək. Noyabrın 21-də Beynəlxalq Muğam Mərkəzində vokal musiqi axşamı təşkil olunacaq. Noyabrın 22-sində Heydər Əliyev Sarayında Bəstəkarın 100 illik yubileyinə həsr olunmuş təntənəli yubiley gecəsi keçiriləcək. Noyabrın 23-də isə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında Bəstəkarın möhtəşəm əsərlərindən biri 1001 gecə baleti nümayiş olunacaq. Əziz tamaşaçılar, yaradıcı insanlar, Azərbaycan musiqisinə, Azərbaycan mədəniyyətinə dəyər verən insanlar, gedin, bax bu gözəl musiqidən zövq alın.